Səptəmbər 29. İrəvanlıların Qarabağda yaşayan ermənilərə etimadsızlığı sosial şəbəkənin erməni segmentində geniş müzakirə olunur. Hətta bununla bağlı paytaxt əhalisi arasında sorğu da keçirilib. İrəvan sakinlərinə sentyabrın ikisinin hansı tarixlə bağlı olması ilə bağlı sual verilib. Lakin cavab verən ermənilər bugünün sadəcə cümə axşamı olduğunu qeyd edib. Bugün nə günüdür? Bilik günüdür. Uşaqlar məktəbə gedir. Bilmirəm, təqvimin günlərindən məlumatda deyiləm. Dünən bilik günü idi. Bəs bugün nə günüdür? Bilmirik nə günüdür. Bugün Qarabağın müstəqillik günüdür. Nə yaxşı, mən bilmirdim. Vətənpərvər biri deyiləm, bilmirəm. Sentyabrın ikisi bilmirəm nə günüdür. Bugün Qarabağın müstəqillik günüdür, bilirdiniz? Yox, eşitməmişəm. Beləliklə, erməni separatçı rejimin 30 il əvvəl Qarabağda elan etdiyi qondarma müstəqilliyi bugün ermənilərin heç özü də tanımır. Bu hal Xankəndidə yaşayan erməniləri məyus edib və onlar necə aciz vəziyyətdə qaldıqlarının fərqinə varıblar. Çünki 30 il bundan əvvəl Qarabağda qanunsuz məskunlaşma aparan Ermənistan hakimiyyəti bugün o insanların arxasında dayanmaqdan boyun qaçırır.